Hər il Moskvada böyük təntənə ilə qeyd olunan 9 may tədbiri bu dəfə sönük keçdi. Həftələrdir səsləndirilən Putin 9 mayda səfərbərlik elan edəcək, NATOya müharibə elan edəcək, Qərbi nüvə silahı ilə hədələyəcək kimi iddialar da öz təsdiqini tapmadı. Putin bu cür açıqlamalar yerinə daha çox Rusiyanın Ukraynadakı işğalına haqq qazandırmağa çalışdı. Onun bu açıqlamaları gülünc, acınacaqlı və bir o qədər də biabırçı görünürdü. Müharibənin ilk günlərindən mediada Putinin rasional olub olmaması ilə bağlı müzakirələr aparılır. Ona görə ki, Rusiyanın bu qədər zəif və hazırlıqsız ordu ilə Ukraynaya hücum etməsi axmaqlıq idi. Putin səfərbərliyin müharibədə uğur gətirəcəyindən daha çox əlavə problemlərə səbəb olacağını bilirdi. Səfərbərlik həm xalqın etirazlarına səbəb olacaq, həm də darmadağın olunmuş Rusiya iqtisadiyyatını bir qədər də zəiflədəcəkdi. Putin səfərbərlik elan etsə belə bu bir anda nəticə verməyəcəkdi. Çünki canlı qüvvə toplamaq, onları döyüşə hazırlamaq, hərbi avadanlıqla təchiz etmək aylarla vaxt tələb edən bir prosesdir. Nüvə silahından istifadəyə gəlincə, sonunun yaxınlaşdığını hiss edən axmaq yalnız bu cür addım ata bilər. Putinin əskərləri Ukraynada ağlasılmaz hərbi cinayətlər törətsə də o Hitler kimi qəddar biri deyil. Putin anlayır ki, müharibə onun istədiyi kimi getmir. Ona görə də o qoşunlarını tamamilə məhv olmaqdan xilas etmək üçün Kiyev ətrafından geri çəkdi. Putin qoşunlarını Ukraynanın şərqində toplamağa başladı. O Donbassda kiçik bir qələbə qazanmaq üçün quman oynadı. Lakin bu da uğurlu olmadı. Rusiya Ukraynadakı kiçik uğurların qarşılığında 25 mindən çox hərbiçini qurban verib. Müxtəlif mənbələr təsdiq edirlər ki, Rusiya indiyə qədər Ukraynada 3500-dən çox hərbi avtomobil, 600-dən çox tank, 121 təyyarə və 9 gəmisini itirib. Bunlar Rusiyanın 2-ci Dünya müharibəsindən sonra verdiyi ən böyük itkilərdir. Rusiya getdikcə zəifləyir, Ukrayna isə hər ötən gün bir qədər də güclənir. Qərbin və Amerika Birləşmiş Ştatlarının dəstəyi ilə indi Ukrayna daha müasir silahlara, tanklara, daha yaxşı artilleriyaya və müxtəlif növ silah sistemlərinə malikdir. Qərbin və ABŞ-ın sanksiyaları Rusiya iqtisadiyyatını çökdürməsə də ağır zərbə vurdu. Ekspertlər Rusiya iqtisadiyyatının bu il 10%-ə qədər kiçiləcəyini və inflyasiyanın 23%-ə çatacağını proqnozlaşdırır. Bu rəqəmlər növbəti sanksiya paketləri ilə birlikdə bir qədər də artacaq. Putin bir növ Amerika Birləşmiş Ştatlarının vaxtilə Vyetnam, Əfqanistan və İraqdakı səhvlərini təkrarlayır. Ancaq Putinin Ukraynada düşdüyü vəziyyət Amerika Birləşmiş Ştatlarının bu ölkələrdəki durumundan daha pisdir. Müharibə Putin və Rusiya üçün çox pis gedir. İndi Putin nə geri çəkilə bilir, nə də ki irəliləməyi bacarır. Rusiya sadəcə olaraq uğurlu nəticə qazanmaq ümidi ilə müharibəni davam etdirir. Rusiyanı düşdüyü bataqlıqdan xilas etmək üçün ortaya yeni lider çıxmalıdır. Bu lider Nixonun Vyetnamda, Mikhail Gorbaçovun və bu yaxınlarda Joe Bidenin Əfqanistanda etdiyini təkrarlamalıdır. Yəni öz qoşunlarını Ukraynadan çıxarmalıdır. Britaniya Müdafiə Nazirliyinin də dediyi kimi Putin çabalamağa çalışsa da düşdüyü bataqlıqdan asanlıqla çıxa bilməyəcək.